toylarla bağlı qadağa qüvvədə qaldı. Azərbaycanda toy və yas mərasimləri ilə bağlı qadağa qüvvədə qalıb. Operativ qərargahın bugün yayımladığı açıqlamada 2020-ci il 31 avqust saat 00:00-dək ölkə üzrə tətbiq olunan xüsusi karantin rejimi çərçivəsində qüvvədə olan məhdudiyyətlər sırasına toy və yas mərasimləri də daxildir. Belə ki, dəfn mərasimləri istisna olmaqla dini ritual xidmətləri, eləcə də mərasim zallarında, çadırlarda və digər qapalı məkanlarda yas mərasimlərinin keçirilməsi və toy məclislərinin təşkili qadağandır.